Xoş gördüyü Meydan TV növbəti tamaşaçıları. Bugünkü söhbətimiz sentyabrın 27-sində Müsavat Partiyasının qurultayı barədə olacaq. Bildiyiniz kimi, sentyabrın 27-sində Müsavat Partiyasının qurultayı keçirildi. Qurultayda yeni başqan seçildi. Arif Hacılı Müsavat Partiyasının yeni başqandı. Amma qurultay başa çatsa da, qovqalar, narazılıqlar başa çatmıyordu. Artıq Müsavat Partiyasında fraksiyanın yarandığı bildirilir. Bu barədə məlumatı keçmiş namizəd Turul Abbas da təsdiq etdi. Qonağımız isə prosesləri kənardan izləyən, amma müsavatçı olan Elnur Aslanbəylidir. Hoş gördük, Elnur bəy. Hoş gördük. İlk sualımız ənənəvidir. Nə baş verir Müsavat Partiyasında? Artıq bir aydan vaxt keçdi qurultayda. Müsavat Partiyasında Azərbaycan siyasi, Azərbaycandakı siyasi partiyalara xas olan ənənəvi böhran baş verildi. Söhbət hansı böhrandan gedir? Bir daha təsdiqləndi ki, bizdə partiyalar ideoloji dəyərlərə, ideoloji maraqlara, ideoloji kursa yönəlik formalaşır. Partiyalar şəxsiyyət ətrafında formalaşır və nəticədə ən kiçik bir çaxnaşmada bir anda bu dərin bir böhrana gəlir, bu partiyanın sarsıdır. Biz bunun əvvəlki nümunələrini görmüşük. Etibar Məmmədovdan sonraki Milli İstiqlal Partiyasında görmüşük. Öncəlikdən sonra Demokrat Partiyasında görmüşük. Bunun ən parlaq təzahürü də Xalq Cəbhəsində baş verənlər idi. Etibərdən sonra Azərbaycanda Əhməd Məmməd adından sonra Xalq Cəbhəsi adında partiyalar meydana çıxdı. Bu eyni proses indi müsavatla bağlı yaşanır. Müsavat yüzlərin partiyadır. Yüzlərin dediyi kimi. Bilirsiniz, bunlar təbii ki, müsavat Azərbaycan tarixinin önəmli hadisələrindən biridir. Amma bu yüzillik təcrübə məsələsi, fakat belə bir yüzillik təcrübə yoxdur. Yüzillik bir tərcümə-i hal var. Çünki yüzillik partiyanın təcrübəsində partiya bu qədər şəxsiyyət ətrafında, lider ətrafında bu qədər sıx şəkildə birləşməməliyiz. Bax, mən sizə bir söz deyim. Müsavat, səhv eləmirəmsə, 2000-ci illərin ortalarında gözlənilməz bir şəkildə liberal-demokrat ittifaqa qoşuldu. Mən soruşuram, liberal-demokrat ittifaqa partiya qoşulanda bu qədər qarşı durmay olmamışdı, toqquşma olmamışdı, bu qədər böyük qovalar çıxmamışdı. Necə olur, bir partiyanın ideoloji kursunla bağlı bir gözlənilməz hadisə baş verir və bu sadəcə olaraq kiçik iraqlar, tənqidlər və yaxud tanlarla ötüşdürülür. Amma bir başqan dəyişikliyi prosesi bu qədər ağırlı, bu qədər sancılı, bu qədər davakar, bu qədər açıq, az qala müharibə şəraitidir. İttihamlar var. Bu o deməkdir ki, əmin olun, bu Azərbaycandakı digər bütün partiyalarla da bağlı baş verəcək bir haldır. Əmin olun, istənilən partiyada sabah başqan sədri dəyişikliyi baş versin, sabah orada bir liderlə bağlı bir problem, bir yaşansın. Sürəc yaşansın, eyni hal onların hamısında baş verəcək. Amma siz bir partiyanı götürün, bugün İsa Qəmbər bu partiyanı götürsün, desin ki, bu partiya bundan sonra sol partiyadır. Belə, sabah desin ki, yox, biz artıq qayıdırıq, biz milliyyətçi partiya oluruq, o birisi gün desin, liberal partiya oluruq, o birisi gün desin, nə bilim, ümumiyyətlə, müsavatı biz yaradılıq təşkilatına çeviririk. Yəni, lider nə desə, odur zaten və çox ağırlı haldır ki, partiyada 10 il əvvəl bir ideoloji, 180 dərəcə partiyanın ideoloji prinsiplərini, 180 dərəcə bir dönüş baş verir, hadisəsi baş verir. Heç nə yoxdur.
Bir lider dəyişikliyi baş verən anda hər şey yer yerindən oynayır. Amma keçmiş başqa İnstagramlar bildir ki, bu partiyanın bir başqanı orada ayrıq azadır. Amma qarşı tərəf, belə deyək, hətta Azadlıq Radiosunda bad-bad onun qulağı asanlı bir-birinin hakimiyyəti işləməkdə susdadılar. Bir-birinə deyilək ki, sən hakimiyyəti işləyirsən. Reisir, nədir bunlar, nə baş verir bunlarla? Yəni, bu birinci müsavata hörmətsizdən irəli gələn tanımlardır. Bir-birinə buzur demək. Əlbəttə, əgər müsavatın funksiyonerləri bunu Azadlıq Radiosunda hadisədən sonra dedilər. Hadisədən əvvəl müsavat daxilində bir neçə qrupun olduğu açıq bəlli idi və onlar rayonlardakı görüşlərdə kimin kansı aliqarxına, kimlə münasibətdə olduğunu açıq şəkildə onsuda deyirdilər. Yəni bu, belə deyək də, əslində müsavat partiyasının qurultayı əsla və əsla nə azad seçkinin, nə demokratiyanın, heç bir şeyin tədəssümüzə dolmuyub. Amma sizin, belə deyək də, başqanınız İsa Qəmbər və keçmiş başqan İsa Qəmbər, indiki başqanınız Arif Hazlı əkikirlər deyilər ki, bu yeni bir, belə deyək də, seçki idi və hakimiyyətə göstərdi ki, bax seçkini bu cür seçki keçirərlər. O cür seçki olmazdı. Niyə? O cür seçki olmazdı. Yəni, bilirsiniz, mən bir söz deyim, Arif Bey. Mən bir neçə ildir dönə-dönə eyni şeyi deyirəm. Azərbaycandakı bu bizim partiyalarda bir PPK formalaşıb. Partiya patrol xidməti formalaşıb. Bu nədir? Bu bir sədr olur. Sədrin ətrafında bir 20-30 adam olur. Bunlar gecə-gündüz sədr nə dedi? Onun rəhbərin təlimatı nədir? Liderin... Bunlar oturub özlərindən kənarda, müəyyənləşdirdikləri çevrədən kənarda heç nəyi qəbul etməməklə. Bu şəxsədə pərəkçilər. Məsələn, mən müsavat partiyası üzvüyəm. Deməli, burada müsavat partiyasının içərisində sadəcə 25-30 adam belə bir rəy formalaşdırır və belə bir görüntü yaradırlar ki, müsavat ancaq bunlar sevirlər. Bunlara müsavat ancaq hörmət bunlardadır. Müsavatda ancaq əl çalınmalıdır, alqışlanmalıdır. Müsavat partiyasının qərərgahın içindən ibarət görən bir dəstə var. Kimdir o dəstə? Belə açıq istəyəm. Mən sizə deyim, bax, bugün qadış, mən sosial şəbəkədə bir kəlmə söz yaza bilmirəm. Arif Hazlı tənqid edə bilmirsiniz. Ümumiyyətlə, prosesə münasibət bildirə bilmirəm. Niyə? Mən ümumiyyətlə artıq, niyə görə də müsavat hadisələrdə çox sadəcə olaraq son bir dəfə bir məsələ ilə bağlı münasibət bildirdim. Mən Azərbaycandakı siyasi partiyalarla bağlı artıq heç nə yazmamaq qərarına gəlmişim. Bir fərd olaraq. Çünki bir cümlənin arxasından 30-40-50 adam, bu PPK-lar, düşürlər və məlum olur ki, bunlardan başqa heç kim güya partiyanın nə maraqlarından, nə mənafirlərindən, nə partiyanın perspektivlərindən var, heç nə düşünmür. Ancaq bunlar düşünürlər, ancaq bunlar qərar verirlər. Baxın, müsavat partiyasında, müsavat partiyasının qurultayından əvvəl, təsəvvür edin, müsavat başqanının icra aparatının, partiyanın mərkəzi icra aparatı, bir başqanlığa namizədin təbliğatında iştirak edir. Mərkəzi icra aparatı, qapıçıdan tut, mərkəzi icra aparatındakı ən yuxarı funksiyonərə qədər bunlar təbliğat kampaniyasında iştirak edirlər. Prezident administrasiyası seçki prosesində iştirak edəndə biz niyə etiraz edirik? Burada suallar gəlir. Bu cür tənqidlərə, bu cür dözümsüzlük bizə hakimiyyətə qınlayır. Başqa nümunələrdir. Məsələn? Müsavat partiyasının qurultayından hələ 20-25 günə qalqan şəxsən mən çox yaxşı bilirdim ki, namizətlərdən biri, konkret olaraq Arif Hazlı, təbliğatın da məşğul adamlar, namizədin, İsa Qəmbəri müdafiələri namizədin, Arif Hazlı olduğunu açıq şəkildə deyirdilər və bu partiyanın özündə də danışılan bir məsələ idi, bu partiyanın içərisində də. Sadəcə olaraq mən gəldiyim qərar bundan ibarətdir. Bu vada ol, açıq deyim, mən bu namizətlərin, ortada olan namizətlərin heç biri mənim üçün, belə deyək, başqan, müsavat partiyasının başqanı, yəni mənim namizədim deyil heç biri. Bəli.
Mən sadəcə olaraq son anda müəyyən baş kriteriyalar nəzərə alıb Qubay Badaoğlu daha uyğun ola biləcəyini düşünmüşdüm. Qurultay nümayəndəsində deyildim, maraqlıdır. Yəni, amma buna müdaxilə olunmadı. Yəni, açıq güya ki, partiyada İsa Qəmbərin namizədi bəlli deyildi. Bu özü bir-ev söhbətdir İsa Qəmbərin namizədi. İsa Qəmbərin namizədi kim olacağını, Arif Acının özü daxil olmaqla, tərəfdarların hamısı rayonlarda bir-bir hər kəsə qurultay nümayəndələrinə zəng edərək deyiblər olsun. Deməli, İsa Qəmbər istəmirmişdə partiyada yenilik olsun. Badaoğlu dediyi kimi. Statik qorun qalmasını istəyir. Mən İsa Qəmbərin hesablamasının nə olduğunu deyə bilmərəm. İsa Qəmbərin hesablaması. İsa Qəmbərin hesablamaları müxtəlif ola bilərdi. İsa Qəmbər fikirləşə bilərdi ki, bu vəziyyətdə tutaq ki, Arif Acının başqan olması partiyanı daha az etki ilə vəziyyətdən çıxarda bilər. Nəyə görə? Mən əminəm ki, Arif Acılı seçib başqan olmasaydı, proses indikindən daha şiddətli gedirdi. Doğru, amma? Daha şiddətli gedirdi. Amma Musavatın elitası Arif Acının özü dediyi kimi. Bədə ona səs verdilər. Qardaşım, Musavatın elitası qalmadı o sırada. Musavatın elitası kimin hansı alidatda işlədiyini söyləmək o söyləmək vəziyyət yani. Vəziyyət. Yəni, siz şahid olmadınız Azadlıq Radiosu efirində. Bu baş verdi və İlhamlar qəzet səhifələrində digər təbliğat siz qulaq asmanla bu Badaoğlu'nun danışmasını nəzərdə tutursunuz, ha? Onu da nəzərdə tuturam. Digər şəkildə, sosial şəbəkəni izləmək kifayətdir. Sosial şəbəkədə hər tərəfin olan adamlar ittihamların nə olduğunu, bir-birlərinin ittihamların nə olduğu bəlli idi. Amma, Natiq Bey, burada məsələ bilsin nə tərəfdir. Nədir? Burada məsələ sadəcə olaraq qurultay və ondan sonra baş verənlər deyil. Bu, Azərbaycandakı 20 illik mübarizənin bir defektini ortaya çıxardı. Böyük bir defekt. Hərçənd ki, bu defekt əvvəlki illərdə ortaya çıxmışdı. Amma bu bir daha parlaq şəkildə görüldü. Məlum oldu ki, Azərbaycandakı siyasi partiyalar nə vaxtdır başlayıblar yaranmağa? Tutaq ki, 90-cı ilə etibarlı olan partiyasından. 90-cı ilə əvvələr. Neçə yaşları var? 20 ilə çoxdur. 22 il. Bunların həqiqətən heç bu yerlərdə tərənməyib. Yəni, bu qədər qeyri-yetkin Sovat Partiyasının 2006-cı il qurultayında 8-9 rayon bir nümayəndə ilə, qurultay nümayəndəsindən təşkil olan təmsil olunan rayon təşkilatları vardı, bu qurultayda bizə nümayəndələr vardı. 2006-cı ildən 2014-cü ilə qədər aradan nə baş verdi? 8-10 nümayəndəsi olan 8 il əvvəlki qurultayda 10 nümayəndə ilə gələn rayon təşkilatı bugün 1 nümayəndə ilə rayon təşkilatının sədri ilə gəlir. Deməli, insanlar gecələr. Mən sizə indi bir söz soruşum. Müsavat Partiyasının bütün bu təşkilatı məsələlərində uzun illər kim rəhbərliyi? Ayrıq acılar. Partiyanın rayon təşkilatlarının durumu göz qabağındadır. Fakt yoxdur rayon təşkilatda. Müsavatın rayon təşkilatlarını bu iki dəfə maddə ki vardı, iki dəfədən çox seçilməyə qadar qoyan maddə. Bu maddəni oraya gətirməklə təkcə Müsavat Partiyasının rəhbərliyinin başqanı yox. Müsavat Partiyasının rayon təşkilatlarını ciddi zərbə altına qoydular. Niyə? İnanın, mən rayon təşkilatlarını, sədrlərimlə tanıyıram. Məsələn, bir bəy bir neçə ay əvvəl mənə bir söz dedi. Dedi ki, mən 2-3 il müddətim başa çatdı, sədrlikdən getdim. 2-3 il məcburən getdim. 2-3 il biz şura toplayamadıq, yeni sədr seçəmədik. Adam tapa bilmədik sədr. İndi deyil, adam qoymuşuq, adamın özünü tapa bilmədik. Müsavat Partiyasının təşkilatı məsələlərinə cavabdeh olan Arif Acılı. İndi Müsavat Partiyasının təşkilatı olan nəfəs saxlayacaq, o başqa bir mövzudur. Bax, bu Müsavat Partiyasının timsalında biz Azərbaycan partiyalarının sancısını görürük, ağrısını görürük. Bu partiyada yapın qərargahına tədbirə çağırılır, qaça-qaça gedilir, partiyanın içərisindən səs yox, bir seçkidə bir filan kəs məclis üzvü olmadı, filan kəs filan olmadı. Bunun üstündə partiya dağılma həddinə gəlir. Deməli, dağılma parçalarına getirir. Bilirsiniz nə deməkdir? Bu çox dəhşətli bir şeydir. Belə partiya olmaz. Partiyanın ideolojisini dəyişirlər, heç bir müzakirəsiz, heç bir
polemikalarsız, heç bir diskussiyalarsız dəyişirlər. 2-3 dənə belə xırda para etiraz, hamı deyir, aferin, eşq olsun, nə əla. Qərargaha gedir, bir nəfər etiraz edir, səni, şeydir, qardaşım, sənin yaxın qərargahında nə işin var? Heç kim şey eləmir, etiraz eləmir. Etiraz eləyəni 9 türlər demiş, 9 köydən qovurlar. Amma nə məsələdirsə, bu harasa seçilmək, hansısa bir seçki, hansısa bir liderlə bağlı bir hadisə baş verəndə, hamı, indi mən sizə bir şey deyim, Müsavat Partiyasında mən yaraşdırmıram, bir şəxsə bu qədər biyyətlik olmaz. Başqa düşün, mən sonuncu sualı verirəm. Səqəmbərdən gedib də söhbə bir şəxsə. Ya, şey, Arif Hacıya da şəkildir. Başqa düşün, bu cür gedişlə Müsavat Partiyası 2015-ci parlament seçkilərini nə gözləyir? O, partiya və hükümətimizin səxavətindən və mərhəmətindən. Sağ olun, təşəkkür edirəm. Əvvəli tamaşaçılar, bugünkü qonağımız tanınmış köşə yazarı Elnur Aslanbəyli idi. Elnur bəy Müsavat Partiyasının üzvü kimi partiyada olan mövcud durumu izah elədi, şərh elədi. Və biz Müsavat Partiyasının rəhbəri olan şəxsləri ona cavab verməyə çağırırıq. Təşəkkür edirik.